Salam dostlar, necəsiz? Bugün sizlərlə median düsturunun ispatını paylaşacağım. İlk öncə median nədir ona baxaq. Median üç bucağın bir təpər nöqtəsini qarşı tərəfin orta nöqtəsi ilə birləşdirən parça edilir. Və medianın bir düsturu var. O düsturun ispatını sizə izah edəcəm indi. Deməli, bu düsturu ispat etmək üçün ilk öncə nə etməliyik? Düsturun özünü bəlkə yazaq. Düsturun özünü yazım. Sonra ispatını aydın görəcəksiniz uşaqlar. Bax, düsturun özü belədir. 2D1 kök altında 2B kvadratı üstə gəl C kvadratı çıxaq A'nın kvadratı. Bizim düsturumuz budur. İndi gəlin bunu ispat edək. Ki görək bu düstur hardan gəlib. Deməli, birinci mən hündürlüyü çəkəcəm qarşı tərəfə. Hündürlük çəkdim. Yəni, hündürlük nə deməkdir? Qarşı tərəflə 90 dərəcəli bir bucaq əmələ gətirən parçadır. Və burada gördünüz ki, düz bucaqlı üç bucaqlar yarandı. Neçə dənə? Bir balacası burada, balaca düz bucaqlı üç bucaq burada. Bir də burada böyük bir düz bucaqlı üç bucaq var, ondan istifadə edəcəyik. Və düz bucaqlı üç bucaqdan məşhur Pifaqor teoremindən istifadə edəcəyik. Demək, birinci nə etməliyik? Ümumi tərəfin uzunluğu A-dırsa, median onu 2 bərabər hissəyə bölübdürsə, bərabər hissələrin hərəsi A böl 2-yi A böl 2 olur, düzdürmü? Və mən bu balaca hissəyə X deyirəm, baxın bura. Əgər bura X-dirsə, bura olacaq A bölünsün 2 çıxaq X. Düzdürmü? Bu hissəni də bilirik də A bölünsün 2-dir. Deməli, indi Pifaqor teoremin necə yazaq? Baxın birinci bu üç bucağa. Bu üç bucaqda mən Pifaqor teoremi yazsam, yazacağım ki, h kvadratı üstə gəl, baxın, a bölünsün 2, çıxaq x-in kvadratı bərabər olmalıdır b kvadratına, düzdür mü? İndi yazmaq istəyirəm, baxın, bu böyük üç bucaqda. Pifaqor teoremini. O zaman yazacağım h kvadratı üstə gəl. Bu parçanın uzunluğu x-dir. Burada da a bölünsün 2-dir. Ona görə a bölünsün 2 üstə gəl x olur aşağı qat et. Bunun kvadratı bərabər olur c-nin kvadratına. Düzdür mü? Bir də burada uşaqlar balaca düz bucaqlı üç bucağı görürsünüz mü? Baxın bunu. Burada da Pifaqoru yazsaq. Yazacağım h kvadratı üstə gəl. X-in kvadratı bərabərdir m-in, yəni ma, a-ya çəkilmiş median. Bunun kvadratı. Bu qalsın burada hələ ki. Baxın buna. Bunu sistemə alıram. Sistemə aldıqdan sonra mötərizələri açıram. Müxtəsər vurma düsturlarına görə. A kvadratı bölünsün, 4 çıxılsın, 2 vurulsun, a böl 2 vurulsun, x, üstə gəl x-in kvadratı bərabər b kvadratı. İkinci tənli yazıram. A kvadratı bölünsün 4, üstə gəl 2 vurulsun, A bölünsün 2 vurulsun, X üstə gəl, X-in kvadratı bərabər C kvadratı. İndi bura fikir verək, burada baxın bu toplananlara. Əks ədədlərdir. Mən bu sistemi alt-alta toplasam, bu əks ədədlər islah olunacaq, düzdür mü? Əla. İndi alt-alta toplayan zaman h kvadratı olur. 2h kvadratı üstə gəl. A kvadratı böl 4 üstə gəl. A kvadratı böl 4 edəcək. A kvadratı bölünsün 2. Üstə gəl. Burada da x kvadratı edəcək 2. X kvadratı bərabərdir. B kvadratı üstə gəl. C kvadratı. Bura qədər hər şey aydındır, ümid edirəm. İndi bura fikir verin. Bu iki dənəsindən ikini ortaq vuruq çıxardacağım. Qalacaq h kvadratı üstə gəl, x kvadratı bərabərdir. Bunu da keçirdəcəm sağ tərəfə. O zaman b kvadratı üstə gəl, s kvadratı çıxılsın, a kvadratı bölünsün, 2 kimi bir ifadə alırıq. İndi fikir verin, bura h kvadratı üstə gəl, x kvadratı nəyə bərabər idi? MA-nın kvadratına, bax, onu yazıram. 2-yi vurulsun. M, A-nın kvadratı bərabərdir. Bu hissəni də ortaq məxrəcə gətirirəm. Ortaq məxrəcə gətirən zaman olacaq.
2 vurulsun mötərizədə. Bax, bu hissəni mötərizədə vuracağım. B kvadrat üstü C kvadratı çıxılsın A'nın kvadratı. Əla. İndi hər tərəfi 2'ye bölək ki, biz burada MA kvadratını tapaq. O zaman olur MA kvadratı bərabərdir. 2'ye bölən zaman olur məxrəcdə 4. Yuxarıda da olur 2. B kvadrat üstü gəl. C kvadrat çıxılsın A kvadrat. Baxın. MA'nın özünü tapan zamanda həmin ifadədən kök almalıyam. Düzdür mü? 4'də 1'dir. Məxrəcdə 4 olmaq 4'də 1'dir. 4'də 1'dən kök çıxır. Qalır 2'də 1. Və digər ifadələrdən kök çıxmadığına görə ifadəmiz qalır 2A kvadrat, B kvadratı daha doğrusu. Üstə gəl. C kvadratı çıxılsın A'nın kvadratı uşaqlar. Belə deməli, bizdə bu medianın düsturu ispat olundu. Yəni, hardan gəlir, onu artıq siz bildiniz. Bundan sonra heç bir problem olmayacaq. Bu A'ya çəkilən median idi. Siz B'ye çəkilən median düsturunda, S'ye çəkilən median düsturunda eyni qayda ilə ispat edə bilərsiniz. Hələlik uşaqlar.